Postpandemiya dövründə ölkəyə gələn turistlərin sayında xeyli artım var. Bundan sonra ölkəyə səfər edən əcnəbilərin gəlmə statistikasını izləmək mümkün olacaq. Bu barədə postpandemiya dövründə Azərbaycan turizmi mövzusunda konfransda məlumat verilib. Postpandemiya dövründə turizm sayəsində biznes mühitinin yaxşılaşdırılması, hədəf turizm bazarı ilə nəqliyyat kommunikasiya əlaqələrinin təkmilləşdirilməsi və şaxələndirilməsinin əsas fəaliyyət istiqamətlərindən biri olacaq. Bu barədə postpandemiya dövründə Azərbaycan turizmi mövzusunda konfransda danışıldı. Bildirildi ki, turizmin inkişafı ilə bağlı hökumət tərəfindən 2022-2026-cı illər üzrə sosial-iqtisadi inkişaf strategiyası nəzərdə tutulub. 2022-2026 sosial-iqtisadi inkişaf strategiyası nəzərdə tutulub və həmin strategiyada turizmlə bağlı hökumətin və dövlətin görməli olduğu əsas istiqamətlər müəyyən edilmişdir. Bu istiqamətlər turizm sahəsində dövlət proqramlarının hazırlanması və icra edilməsi, eyni zamanda turizm sahəsində biznes mühitinin inkişaf etdirilməsi istiqamətində viza prosedurlarının sadələşdirilməsi, nəqliyyat, hədəf bazarları ilə nəqliyyat əlaqələrinin təkmilləşdirilməsi və şaxələndirilməsi nəzərdə tutulur. Bundan başqa ölkəyə səfər edən əcnəbilərin gəlmə statistikasını izləmək mümkün olacaq. Bunun üçün Dövlət Turizm Agentliyinin rəsmi internet səhifəsində interaktiv panel bölməsi yerləşdirilib. Tədbirdə bu barədə də məlumat verildi. Tədbirin ikinci hissəsində Azərbaycan Turizm Agentliyi Assosiasiyasının ikinci baş assambleyası da keçirildi. Göydəniz Qəhrəmanov assosiasiyanın idarə heyətinin yeni sədri seçildi. Qeyd etmək istəyirəm ki, artıq xoş dinamika var. Məsələn, bugünlərin biz həm paytaxtda, həm regionlarda xarici turistləri görürük. Eyni zamanda Azərbaycandan bizim yerli vətəndaşlarımız, turistlər xaricə səfər edirlər və növbəti dövrdə biz də çalışacağıq ki, bu dinamika daha da genişlənsin. Tədbirdə turizm sənayesi nümayəndələrinə turistlərin məmnunluğu və loyallığının təhlili adlı araşdırma layihəsinin nəticələri də təqdim olundu. Araşdırma yaxın şərq, şimal, şərqi Asiya, cənubi Asiya və Amerika ölkələrindən olan turistlərin rəyi əsasında həyata keçirilib. Elmin İbadov, Araz Mehdiyev, Rüya Qarabağlı, AzTV Xəbər.